Hazırda Gedebey rayonu üzrə 31 poçt məntəqəsi fəaliyyət göstərir ki, bunlardan da ikisi ötən il istifadəyə verilib. Ötən il rayonun Ermənistanla sərhətdə yerləşən Çobankənd və Göyərlilər kəndində yeni poçt məntəqələri inşa edilib. Əvvəllər həmin kəndlərdə yaşayan sakinlər poçt xidmətlərindən istifadə etmək üçün ya rayona ya da poçt məntəqəsi olan digər kəndlərə üz tuturdular. İndi isə Uzquar kəndlərdə inşa edilən yeni poçt məntəqələri bu problemi aradan qaldırıb. Gəldəbəy poçtlarında hazırda 11 kəndimizdə informasiya kommunikasiya texnologiyası sahəsində əhalinin tam istifadəsi üçün yəni, işlər görülmüşdür. Yəni hər bir vətəndaş e, poçt filialında poçt şöbələrinə e, tam şəffaflıqla nə qədər e, qaz pulu, işıq pulu və e, müəyyən e, sahələrin digər xidmətlərinin göstərilməsində tam rahatlıq çəkirlər. Bununla yanaşı Bolğun bu rayonunun İnəkqoğğa və Çallaş kəndlərində də yeni poçt binalarının inşası planlaşdırılır. Gələcəkdə isə Gələbə rayon poçt filialı tərəfindən göstərilən xidmətlərin keyfiyyətini yüksəltmək məqsədilə bir sıra yeniliklərin həyata keçirilməsi nəzərdə tutulub. İlham Məmmədzadə Elton Cabarlı Gədəbək